Mən şəhərlərin və icmaların qurducusuyam. Mənim ətrafımda olan bu icma ilahi ədalət dövlətinin prototipidir. Bu, ilahi ədalət dövlətinin körpə formasıdır. Başqalarını bu çağırışı qəbul etməyə təşviq edən bir nümunə kimi fəaliyyət göstərir. Bu, inanclarımızın əməldə təzahürüdür. Yerdə bir ədl cənnəti, ədalət, paylaşmaq, sevgi, qayğı, zorakılıqdan uzaq olmaq, xeyirxahlıq, mərhəmət, bağışlama. Bütün bunlar bir icma daxilində və insanların bir-biri ilə davranışlarında mövcuddur. Sevgi, sülh, rifah, ədalət, insaf, bərabərlik, ləyaqət. Biz dünyaya göstərmək istəyirik ki, bütün bunlar fərqli millətlərdə